bütün məktəblərində şagirdlər üçün ilin son zəngi çalındı. Son zəng 80-ci sözə, diktəyə də oxşayır, kitabın sonundakı, nöqtəyə də oxşayır. Son zəng sonuncu sözə, diktəyə də oxşayır, kitabın sonundakı, nöqtəyə də oxşayır. Son zəng. 199 50 məktəbdə isə xüsusi ab-hava var idi. Səbəb isə Hüseyn Dəryanın oğlu Cahangirin 1-ci sinifi bitirməsi idi. Dərslərə gözən gizli, hansı zaman qönülədəcək, məşrət qalıb dəbə halının diqqəti Dəryanın yadigarı Cahangir də idi. İlk uğurlarını əldə edən Cahangir müəllimlərin də rəğbətini qazanmağı bacarıb. Hüseyn Dəryanın oğlu, rəhmətli oğlu Cahangirdir. Biz ona bütün pedaqoji kollektiv adından belə bir istiqayə görə təəssüflənirik, ona rəhmət oxuyuruq və bütün pedaqoji kollektiv var gücüylə çalışacaq ki, yəqin ki, cəmiyyətimiz üçün layiqdi bir evlad kimi Çahangir balamızı yetişdirsin. Demək, Cahangir Deməcə, hangir, öz istedadı ilə, ilk gündən öz savadı ilə, ağlı ilə, tərbiyəsi ilə seçilən şagirdlərdən olubdur. Ey mənim canım, mənim əziz canım, mənim ilk peşəyim, mənim son ürəyim. Məni yaşamasam da həyatım var. Bəki sən yaşa Azərbaycanım. Mən... Həyatda ilk addımlarını atanca Cahangirin bu gün gözü yolda idi. O atasını gözləyir. Hüseyn sentyabrın 16-sı -si məktəbə gələndə məktəbimizin direktoruna və müəlliməmizə söz vermişdi ki, son zəngdə də iştirak edəcəyəm. Amma xüsusi keçəndə o da istəyib lidə. Mən buyğun özümü kədərlis hiss edirəm ki, çünki demişdik, söz verdim ki, bu son zənginə gələdəm, baxma, iştirak edimə, amma Hanase. Hər gün kitabım adı. Mən başqa şey yalan həyatımdakı. Bəs sən sən inanısan? Sevirəm, sevirəm. <Sessizlik> sevirəm. Mən səni sə. Mən. Yox bu gül sevən bir sən deyəndə bir demə. Cahangirdən böyüyüb kim olacağını soruşanda isə cavabı belə oldu. Həç bir sən sə. Askər. Askər vaxtıdır. Bu gün atası yanında olmasa da bütün doğmaları Cahangirə bu yoxluğu hiss etdirməməyə çalışırdı. Cahangirin nənəsi kimi bu son zəngə də iştirak edirəm. Cahangirin təbrik edirəm. Cahangirin timsalında bütün müşahidələri təbrik edirəm. Cahangiri təbrik edirəm. Biri bitirdi. Və bundan sonra cəmiyyətə e, belə deyə də çox iri addımlarla atılan anıdır. Bu məktəbdə bunu olan rəğbəti görürsüz canım. Yani düzdür, bu səbəb Təryanın oğlu olmasa da indən belə dəyəngici bir simpatiyanı, bu eşki məhəbbəti özü qoruyub saxlayacaq, mən buna inanırım. Söz versən, bir söz.